Əslində tamam başqa şey barəsində video yayımlayacaqdıq. Amma Əlixan Rəcabov və digər aktyor Vaynerlərin, rejissorların birləşib mənasız qınama adlı bir video paylaşmaqları mövcud planları arxaya saldı və biz növbədən kənar seriyasının ikinci buraxılışını etmək qərarına gəldik. Ya bunu poxçuna da, bunu rejissor işi də, bu ölkədə dram yoxdur da, bunu çəkə bilmirsə çəkməyin də, mən buradayım, Vüqar buradadır. İlk öncə bunu deyək ki, ən başda bu videoda Əlixanın adının çəkilməsinə səbəb həmin videonun onun YouTube, Facebook səhifəsində paylaşılmasıdır. Böyük ehtimalla ideya müəllifi elə odur. Olmaya da bilər. Nəysə, sözüm onda yox. Azərbaycanda bir neçə tənqidi video çəkib başqaları ilə məzənlənən adamları çox rahatlıqla Mirzə Cəlillə, Mirzə Ələkbər Sabirlə eyniləşdirir, dövrümüzün Sabiri, Mirzə Cəlili adlandırırlar. Son illərdə isə bu etiket Instagram şinevindən çıxan Vaynerlərə yapışdırılır. Etdikləri tənqidin heç bir ideoloji əsası olmayanlara, sadə bir insanın belə gördüyü problemləri parodiyaya çevirib karikaturalaşdıranlara Sabir demək Sabirin özünə təhqir deyilsə bəs nədir? Sabir fəhlədən, sinifli cəmiyyətin eyblərindən, çar hökumətinin zülmündən, dinin insanların həyatına vurduğu sistemli ziyanından danışırdı. Fikirlərinin, ideyalarının bir əsası var idi. Mirzə Cəlil dinin, zülmün, istibdadın pis tərəflərini göstərir, üzünü Avropaya, müasirləşməyə, elmə savada tuturdu. Bəs indi ətrafında baş verənlərə heç bir reaksiya verməyən, bacardığı yalnızca əvvəldən müəyyən edilmiş sərhədlərin daxilində qalmaq olan bu Vaynerləri, çox bilmişləri, özlərini cəmiyyətin aydınlıq üzü göstərənləri əsaslı yenilik arzusunda olanlarla bir tutmaq necə düzgün ola bilər? Sinifli cəmiyyəti, xurafatı, cahilliyi tənqid etməyə keçdim. Gözlərinin qabağında haqsızcasına şərlənən, azlıq aksiyası edən adam barədə belə susub heç nə danışmayan şəxsi biz necə ziyalı, aydın saya bilərik? Bu dövrümüzün flankəsi söhbətini aydınlaşdırdığımıza görə əsas məsələyə, videoya keçə bilərik. Paylaşılan video çəkdikləri filmləri, videoları tənqid edən, bəyənməyən insanlar haqqındadır və mahiyyəti isə öyrəşdiyimiz səfsəti olan bacarırsansa özün elə, bacarmırsansa cəmaata qulp qoyma, sox içinədir. Bu iddianın gülünc və mənasız olduğunu dəfələrlə bildirmişik. Nəyisə tənqid etmək üçün həmin şeyi etməyimizə ehtiyac yoxdur. Belə bir məcburiyyətimiz də yoxdur. Asta qaçan atın asta qaçdığını bildirmək üçün at olmağa, pis olan filmin pis olduğunu demək üçün rejissor olmağa ehtiyac yoxdur. Bu qaqa təfəkkürlü adamlar özləri qaqa olub, sonra qaqaları tənqid etdikləri üçün elə bilirlər ki, qaqaları tənqid etmək üçün mütləq qaqa olmalısan. Təfəkkür bu düşüncədən qaynaqlanır. Əllərində red kameralarla, işıqlarla, mikrofonlarla içəri girib, yazılmış ssenarini tez tələsi kiminsə əlinə tutuşdurub, davay bizim üçün dramaturji həll tap demək düşüklükdən başqa bir şey deyil. Hekayənin və sujetin reallığı baxımından o adamın həmin dəqiqə dramaturji həll tapmağı mümkünsüzdür. Bəlkə də həmin adam oturub üstündə günlərlə işləsə, dramaturji həll tapar. Amma sizlər, mənasız komediya çəkənlər, cəmaata ağlı öyrətmək adı ilə seksizmə, homofobiyaya yuvarlananlar, müasir dəyərlərlə yaxından uzaqdan əlaqəsi olmayan sizlər, əlinizdə günlərlə ssenari olsa da ortaya maraqlı bir şey çıxarmır, bayağı və düşük filmlər çəkməyə davam edirsiniz. Hələ utanmadan sizi tənqid edənləri də təhqir edir, öz mahiyyətinizi aşkara çıxarırsınız. Tənqiddən nəticə çıxarmaq əvəzinə buna vulqar formada cavab vermək sizin həyata baxışınız və dünya görüşünüz barədə kifayət qədər məlumat verir. Bəs kimisə qınayanda dilin uzundur, hə? Amma bəs indi? İşə gəlib çatanda heç nə eləyə bilmirsən, hə? Gəlin gedək, gəlin. Nəysə, çox uzatmadan demək istəyirik ki, siz elə tənqid etdiyiniz insanlar kimisiniz. Onlardan tək fərqiniz əllərinizə düşən fürsətləri daha yaxşı dəyərləndirmək olub. Əgər inkişaf etmək istəyirsinizsə, sizə yazılan tənqidlərə, deyilən sözlərə qulaq verin. Əks halda yaşadığınız müddət ərzində unudulmasanız da, öldükdən sonra unudulub gedəcək, geri düşüncəli fikirlər ortaya atdığınız üçün gələcək nəsillər tərəfindən xatırlanmağa layiq belə olmayacaqsınız. Əgər biz hələ də Sabiri, Mirzə Cəlili xatırlayırıqsa, bunun əsas səbəbi onların proqressivliyi, öz dövrünü qabaqlayan şəxslər olmaqdır. Özünüzə yaxşı baxın. Hələlik.